hayır duası olsun inşallah. Hayatının ən gözəl sürprizini yaşayan əsgər Xəyal Kərimov. Vətən müharibəsindən geri dönən əsgərimiz boya başa çatdığı sumqayta ayaq qoyar qoymaz barmağına nişan üzüyü taxılıb. Allah hamı balası ilə yarsın bizə. Amin. Allah sizi xoşbəxt eləsin. Xoşbəxt olsun. Mələklərin xeyir duası olsun. İnşallah. Sən demə əsgər anasının bir arzusu var imiş. Oğlu sağ-salamat evinə qayıtsın. Elə avtomobildən düşən kimi onu nişanlasın. Mən əhd elədim həmin gün vayinkomatın qabağından ki, inşallah Xəyal sağ-salamat gəlsin. Ona nişanı elə bu camadın içində üzük taxaq barmağına. Bunlar bir-birlərini istədilər. Oğlum müharibəyə getdiyinə görə biz heç nə eləyə bilmədik. Şəhid qardaşlarımızın ruhları qarşısında baş əyirəm, qazi qardaşlarımıza Allahdan şəfa diləyirəm. Şəhid olanlara Allah rəhmət eləsin, qazilərə Allah can sağlığı versin, qalan yerdə qalan bütün əsgərlərə Allah can sağlığı versin. Şəhid olanı əlindən öpürəm. Yüzlərlə vətən oğlu kimi Xəyal da qəlbində olan sevdası ilə yollanıb müharibəyə. Taleyində sağ-salamat evinə dönüb könlünü verdiyi xanımla qovuşmaq da var imiş. 44 gündə biz sübut elədik ki, bəli, bizim də oradan müzəffər ordumuz var. Güclü ordumuz var, qalib ordumuz var. Bugün iki sevinc yaşayırıq. Bir qələbəni, balamızın salamat gəlməyi, bir də ki nişanları. Allah xoşbəxt eləsin. Azərbaycan tarixinin ən şərəfli səhifələrini yazan müzəffər ordumuzun sıralarında yer alan Xəyal bu fəxarət hissini bir ömür boyu yaşayacaq. Övladlarına, nəvələrinə 44 günün qəhrəmanlığından qürurla bəhs eləyəcək. Təbii ki, fərəh və sevinc dolu anları onunla birgə yaşayan qovuşduğu yarı Nigarla birlikdə.